tamaşaçılar, hoş gördük sizi aziz sənət severler. Tamaşaçılar, hoş gördük sizi aziz sənət severler. Sənət Sevinçləri ədəbi proqramında hoş gördük sizləri. Deyirlər, yazıcı dövrünün, zamanının oğludur. Belə Tamaşaçılar, hoş gördük sizi aziz sənət severler. Sənət Sevinçləri ədəbi proqramında hoş gördük sizləri. Deyirlər, yazıcı dövrünün, zamanının oğludur. Belə ki, o bir vətəndaş kimi ətrafında cərəyan edən bütün hadisələrin fövqündə durmalıdır. Məhz əsərlərində tariximizin maraqlı səhifələrini işıqlandıran, danılmaz həqiqətləri bədii sözün qüdrəti ilə açıqlayan, əsrimizin həmyaşıdı, 100 illiyini qeyd etməyə hazırlaşdığımız xalq yazıcısı Süleyman Rəhimovun sənət məsələlərinə dair qiymətli fikirləri də yazıcılığa, ümumilikdə qələmə bağlanan hər bir yaradıcı adamda məsuliyyət hissi oyadır. O yazır ki, yazıcılıq istedad, zəhmət, bir də cəsarətdir. Yazıcılıq, əsl yazıcılıq qəhrəmanlıqdır. Həyatda qorxaqdan kişi çıxmayan kimi, yazıcılıqda da qorxaqdan yazıcı kişi, kişi yazıcı çıxa bilməz. Yazıcılıq xariqüladə bir cəsarətdir. Bəli, bu sözlərin müəllifi ədəbiyyatımıza Şamo epopeyası, Saçlı, Ağbulaq dağlarında, Ana abidəsi, Qafqaz qartalı, Qoşqar qırmanlarını, Məhtəban, Mehman, Ata və oğul, Qızlar oylağında povestlərini, onlarla hekayə, publisistik məqalə bəxş edən Süleyman Mağ üçün səy göstərirdi. Ancaq fevral burja inqilabından sonra bu məktəb bağlanır. Süleyman Qoriyə getmək arzularına vida edərək 5-ci sinfi bitirmədən Doğma Əyin kəndinə dönür.
onunla oxuyan ədəbaz varlı uşaqlarına dövlət idarələrində iş tapıldığı halda Süleyman Talihin ədalətsiz hökmünə nifrətlə bədbinliyə qapılaraq 4 il dəftər kitabdan üz döndərir, kəndlərdən naxırçılıq edir. Oxumaq həvəsi isə bir anda sönmür. 1921-ci ildə Şuşada açılan pedaqoji kurslarda təhsil alır və müəllimlik vəsiqəsi ilə Qubadlının, Laçının ən ucqar kəndlərində məktəblər açır, yaşlılar üçün sabat kursları təşkil edir. Gördükləri, şahidi olduqları hafizəsində silinməz iz buraxır. Zaman-zaman yazıcı təxəyyülündən süzülərək əsərlərində öz əksini tapır. Süleyman Rəhimovun mənzilindəyik. Onun ailə üzvləri, doğmaları, sənətini sevənlərin əhatəsindəyik. Yaradıcılığa başlayanlar adətən ədəbiyyata kiçik yazılarla, məqalələrlə, hekayələrlə gəlirlər. Amma çox az istisnalardan biri kimi Süleyman Rəhimov yaradıcılığa romanla gəlib. İlki saydığı və onu çox şöhrətləndirən Şamur romanı ilə gəlib. Fasilələrlə də olsa bu əsər üzərində yazıcı 50 ilə yaxın bir vaxt müddətində işləyib. Bu, Azərbaycanın ilk Azərbaycan Sovet epopeyasıdır. Xalid müəllim, bununla əlaqədar bir ədəbiyyatçı kimi Şam əsəri ilə bağlı sizin fikrinizi bilmək istəyirdik. Nadir hallarda olur ki, sənətkar birdən belə kiçik hekayələr yox, monumental roman yazır və tez də ondan da şöhrətləşir. Bunun səbəbləri var. Birinci buydu ki, Süleyman Rəhimov bütün yaradıcılığı boyu mövzu məsələsinə xüsusi fikir verir. Dünyanın böyük sənətkarları üçün mövzu seçmək çox vacib şərt olur. Elə mövzular ki, o mövzu özü xalqın taleyi ilə bağlı olsun, millətin böyük problemlərini qoysun, bəşəri ideallarla bağlı olsun, həyatdan gəlsin, həyatdan gəlsin və milli spesifik dəyərlərə xidmət eləsin və sənətkarın özünə də böyük söz deməyə, meydan açmağa, fikir meydanı, söz meydanı, əqidə, anlayışlar meydan açmağa imkan versin. Süleyman Rəhimov cılız, kiçik xırda mövzulardan uzaq sənətkar idi. Çünki o həyata atılan gündən ta yaradıcılığına qədər böyük məktəb keçmiş, böyük dərs keçmiş. Hamımıza məlumdur ki, əvvəlcə tədrislə məşğul olub, pedagoji işlərlə məşğul olub, məktəb direktoru olub, sonra isə partiya işində işləyib, o vaxtı o dövrdə, ilk illərdə bu çox mürəkkəb iş idi, çox şərəfli iş idi, boyanma, intibah gedirdi ölkədə, onun başında durmaq, xalqa rəhbərlik eləmək və o biri tərəfdən də bütün o hadisələrin incəliklərinə qədər şahid olmaq. Süleyman Rəhimov əlinə qələm alanda artıq həyatı faktlar, materiallar, xalqın dərd və qayğılarını dərindən bilən bir sənətkar kimi artıq onun kiçik problemlərlə məşğul olmağa da zəngin məlumatı olur. Məlumat var, həyat həqiqətinə sadiqlik və böyük məlumat və o bayaq dediyim kimi böyük mövzulardan yazmaq arzusu birbaşa Şamanın, Şamu əsərinin meydana gəlməsinə səbəb olub və böyük də müvəffəqiyyət qazanıb bəlsə. Artıq o bir əsəri yazanda ilk əsərini onun 30 yaşı vardı. Kəbəli, 30 yaşı və böyük təcrübə və böyük də istedad. Bu istedad var imiş ki, yığılırdı o və birdən o öz bəyəsində. Görür o mövzunu öz beynində pişirib, təcrübəndə. İkinci nə idi Süleyman Rəhimov yaradıcılığının çox vacib şərtlərindən və elə özün sizin dediyiniz o təcrübə, müşahidə qabiliyyət. Müşahidə sənət üçün, sənətkar üçün çox vacib şərtdir. Dünyanın böyük sənətkarların böyüklüyünün birinci məsələsi həyatın müşahidəsi məsələsi. O müşahidə qabiliyyəti Süleyman Rəhimovda son dərəcə güclü. Və müşahidə hələ bir şey deyil. Müşahidələrdən sonra ona yanaşma məsələsi. Həyat hadisələrinə sənətkarın özünün mövqeyi, tendensiyası. Hansı prizmadan baxırsan, hansı mövqeydən yanaşırsan, Süleyman Rəhimov xoşbaxt sənətkar idi, böyük sənətkar idi ki, o xalqın taleyi nöqtəyi nəzərindən yanaşırdı olaraq. İşıqlı nöqtələrdən baxırdı, əşəri nöqtələrdən baxırdı və özü də böyük sənətkarlar həmşə həyatı təkrar eləmir. Həyat onlar üçün material verir, o həyatı faktları bədii təxəyyülün süzgəcindən keçirək ona yeni məzmun verir, yeni ideya verir, qaya verir. Ona bədii məzmun deyirlər, bədii məzmun kəsb eləməyən həyat həqiqəti sənət əsərinin dilinə çevirə bilməz.
Süleyman Rəhimoğlu'nda bu çok güclüydü. Onun yaradıcılık laboratoriyası stol arkasında əyləşib qələmi əlindən alandan sonra dünya gəlirdi onun gözünün qabağında və o laboratoriyada böyük bir aləm öz həllini tapırdı. Bu cəhətdən çox böyük sənətkar. Süleyman Rəhimoğlu'nun elə istedadının bir böyük cəhəti gelir qamağa. Götürün şamanı, ya saçını götürün, ya Ağlaq dağlarında götürün. Çox şaxəli sujet, çox şaxəli kompozisiya, hadisələrin cüzümündə ardıcılıq. Bu böyük roman, 3-4-5 ciltli roman yazmaq asan məsələdir. Burada bütün hadisələri sən o ipə o cür düzə biləsən, əvvəlini və sonunu dəqiq müəyyənləşdirə biləsən və çox şaxəli sujetləri sonra birləşdirib vahid amal, vahid sujetin içərində əridə biləsən. Ona böyük istedadlarımız. Süleyman Rəhimoğlu yaradıcına bugün biz nəzər salanda heyrət edirik ki, bu nə qədər o həyat hadisələrini bədii hadisələr şəklində sistemə salmaq, yəni ona kompozisiya edirlər, onun qurmağının böyük ustası olur. Süleyman Rəhimoğlu yaradıcılığının en büyük bir cəhəti de onun tip xarakteri yaratmaq bacarı. Şamanı oxuyanda görürsünüz, mənfoqlazlar, bir silsilə, neçə ailə var burada. Bu ailələrin hamısını, ailə başçısından tutmuş o əsərdə iştirak edən üzvlərin hamısının özünün xarakteri var. Özünə məxsus cizgiləri var, fərdi aləmi var, dil xüsusiyyəti var, davranış xüsusiyyəti var. Daxili aləmi. Və bütünlükdə belə götürəndə Süleyman Rəhimoğlu böyüklüyü o idi ki, bu fərdləri, bu obrazları tək öz daxili aləmləri ilə yox, ictimai fonda vermək bacarıb. Xalqın böyük axını ilə, tarixi ilə, gündəlik arzu və meyilləri ilə vəhdətdə vermək bacarıb. Süleyman Rəhimoğlu da umumiləşdirmə ilə fərdiləşdirmə, umumiləşdirmə bədii əsərdə onun ictimai tərəfidir. Onun ictimai qaya və amallarla bağlı tərəfidir. Fərdiləşdirmə isə hər bir obrazın özünə məxsus xüsusiyyətlərdir. Bunun böyük sintezini görürük biz. Ona görə də onun obrazları o qədər parlaqdır, o qədər yadda qalır və bir-birindən seçilir. Fərdi xüsusiyyətləri də çox güclüdür bu obrazların. Fərdiləşdirmə də çətin işdir. Bu iki qoşa qanad sənətin, böyük sənətin əsasıdır, varlığıdır. Onlar vəhdətdə olmayanda böyük əsərlər yarana bilməz. Bu cəhətdən də Süleyman Rəhimov dünya ədəbiyyatının böyük klassikləri ilə birləşir. Süleyman Rəhimovun bu cəhətdən əvəzi yox. Süleyman Rəhimovun dili hamımını etiraf edir. Öz sağlığında da, bugün də, sabah da bu xalq dilidir, hüdudsuz dildir. O qədər böyük imkanı, Azərbaycan dilinin o böyük poetik imkanları, söz ehtiyatı, sözün özünün çəkisi, sözün altında duran məna çalarları Süleyman Rəhimov yaradıcılığında bütün incəliklərinə qədər açılır. Süleyman Rəhimov bizim indi onun əsərlərini oxuyanda adam fikir verir, bizim ədəbi dilimizə yüzlərlə təzə söz gətirir. Düz vaxtı ilə onu dialektikdə, nə bilim, bəzən anlaşılmaz sözləri gətirməkdə təhsirləndirirlər. Amma bugün görürsən ki, həmən sözlər artıq ədəbiyyatımızda vətəndaşlıq qazanıb, onun xalq dilinin malına çevirib, dil fondunu genişləndirib. Xalit müəllim, sözünüzün qüvvəti, siz bayaq dediniz ki, bəzən onu tənqid eləyənlər də olub. Həqiqətən onun nəsri nə qədər maraqlı oxunurdusa, eyni zamanda da onun bütün ədəbi irsi, bütün yaradıcılığı ədəbi tənqidin heç zaman nəzərindən qaçmayır. Bizim hörmətli akademikimiz, bizim ədəbiyyatımızın cəfakeşi olan Məmməd Arif belə bir hadisə olub, bəlkə siz deyişdirsiniz. Deməli, vaxtilə Süleyman Rəhimov yaradıcılığıyla bağlı bir məqalə yazır, bu məqalə şap olunur və gəlib ona deyirlər ki, bəs Üzeyir bəy səni çağırır, səni görmək istəyir. Bu gəlir Üzeyir bəyin huzuruna, gəlir görür ki, həmin məqalə, həmin qəzet onun stolunun üstündədir. Məsələni başa düşür. Üzeyir bəy söhbətə başlayıb deyir ki, məqaləni oxudum, pisdir, xoşuma gəldi. Amma sənin Süleyman Rəhimovun dilindən gətirdiyin sözlərlə mən razılaşa bilmirəm. Belə çıxır ki, Bakıda, Bakı ətrafında az işlənən sözləri biz gələn ədəbiyyatımızda istifadə eləməyək. Halbuki həmin sözlər Azərbaycanın çox qayıtları üçün xarakterlidir. Yaxşı, biz bunlardan istifadə eləməsək, necə ola bilər? Özünüz də hər halda məndən daha təcrübəlisiniz, Məhməd Arif müəllimi daha yaxşı tanıyırsınız, bilirsiniz. O, çox bu barədə çox ədalətli, bu mübahisələrə ədalətlə yanaşan bir adam olub. O, öz səhvini başa düşür və Üzeyir bəylə razılaşır. Siz məni qabaqladınız. Mən burada çox ciddi bir məsələyə toxunmaz deyir. Çox ciddi bir məsələ. Süleyman Rəhimov ən çox tənqid olunan bizim yaşlılarımızdır. Haqsız yerə, ədalətsiz yerə tənqid olunan. Niyə? Məsələn, bir-iki xarakter misal edirəm. Süleyman Rəhimov ən çox nədə tənqid ediblər həmişə? Sənin əsərlərində xalq da var, həyat da var, təsvirlər də gözəldir, sən böyük yazıcısan, sən böyük nasirsən, amma
Sənin əsərlərində həmişə mənfi obrazlar, müsbət obrazlar daha güclü çıxır. Və buna görə də sən bizim sosialist həyatımızın o dövr ki, pafosun, təntənəni görə bilmirsən, o müsbət adamları ön plana çəkə bilmirsən və sən gələcək əsərlərində mütləq müsbət qəhrəmanlar yaratmalısan, onlar aparıcı olmalı. Bu ədəbiyyatın, sənətin tələbi deyil. Bu o vaxt ki, Bulgar sosializmdən gələn ədəbiyyatda partiyalıq, ədəbiyyatda siniflik, ədəbiyyatda müəyyən deyək ki, ideoloji yarlıqlar deyirlər ona, qəlimlərin qoyulmasından irəli gəlir. Çox təəssüf ki, siz bizim böyük hamımızın müəllimimiz olmuş Məmməd Arif müəllimin adını çəkdiniz. Məmməd Arif müəllim, Mehdi Hüseyin, bizim başqa böyük ədiblərimiz, tənqidçilərimizin hamısı bu məsələdə deyək ki, vahid bir xətt tuturlar Süleyman Rəhmova qarşı. Ki, sənin niyə mənfi obrazların güclüdür? Dünya ədəbiyyatında tənqidi realistlər var, böyük tənqidi realistlər. Balzaq, Tolstoy, bizdə Cəlil, Mirzə Cəlil, Sabir. Bəyən bunların əsərlərində biz müsbət obraz axtarmışıq. Mirzə Cəlil, yaxud Gogolun müfəttiş əsərində bir nəfər də olsun müsbət obraz yoxdur. Amma şedevredir dünyanın ən yaxşı əsərlərindən biri. Nə, niyə? Da müsbət ideal güclüdür. Yazışının qayəsi güclüdür. Vətəndaşlıq mövqeyi güclüdür. Xalq müəllim, ümumiyyətlə onun hekayələrinin dilində də, əgər diqqət eləmişsinizsə, Sabir ruhu, Mirzə Cəlil ruhu çox aydın görünür. Doğrudur. Satira ruhlu yazılarda onun gözəl klassik hekayələri var. Doğrudur, su ərzəsidir, minnətsiz çörəkdir. Doğrudur. İlk hekayəsindən, su ərzəsindən başlamış axıra qədər. Mən onu deyə orada gələcəkdim. Xayişname hekayəsi var. Bəli. Ki, bir məsələ də var. Süleyman Rəhmov da deyiblər ki, həmişə uzun yazır. Bugün məlum olur ki, Süleyman Rəhmov uzun yazır. Süleyman Rəhmov hekayələrində dil görürsünüz nə qədər lakanikdir və gözəl. Süleyman Rəhmov janrın tələbləri ilə gedib. Roman, epopeya, çox ciridli əsərlər, böyük, epik, müsət cəzb eləyən tarixi hadisələr, milli hadisələr, müasir hadisələri o cür qısa dillə ifadə eləmək mümkün deyil. Sənətin özündən gəlirdi, sənətin tələbindən gəlirdi və bunu da çox vaxt başa düşmürdülər. Çox yaxşı dediniz ki, hekayələrində görürsünüz dili nə qədər lakanikdir. Mirzə Cəlil dilidir, Sabir dilidir, çox duzlu dildir, çox asan oxunur, çox mənalı dildir, aforizmi, obraz doludur bu dildə. Süleyman Rəhimov adi görünə bilən bir hadisəyə də belə biganə deyildi. O gördüyü, şahidi olduğu bir əhvalat müəyyən vaxtdan sonra sənətkar təxəyyülü, sənətkar ilhamı və ədəbi materiala çevrilirdi. İndicə sizə təqdim edəcəyiniz xalq artisti Sabir Ələsgərovun ifasında eşidəcəyiniz xırda miniatürlər kimi. Bu köməkçi deyilən şəxs bizim idarədə nə üçündür? Rəisinə xidmət etmək üçün. Axı necə başa düşün? Şikayətçiləri yola vermək, telefon zənglərini tənzim etməkdən ötürü. Köməkçi şikayətçiləri necə yola verir ki? Get gələ salır, onlar da yorulub şikayətlərindən əl çəkinlər. Bəs telefon zənglərini necə tənzim edir? Deyir, rəis istehsalatdadır, yuxarıda iclasdadır, yaxud yanında müşavirə var. Sonra sənin kimi hörmətli bir şəxs üzə durub, təkid edəndə də deyir, telefon nömrənizi verin, mən sizə zəng çalaram. Zəng çalırmı? Heç zaman. Bəs axırda? Axırda rəis köməkçisi yalan deməkdən yorulmur, zəng çalanlar yorulub əl çəkirlər. Axı niyə belə olur? Deyə bu kişi mat-məətəl qalınca, o birisi əyilib qulağına xısın-xısın dedi. Çünki köməkçi rəisimizin qulaq dincliyini qoruduğu üçün onun yeri çox zaman möhkəm olur. Mən qədər bir şeylə düşdüm. Məsələn, Süleyman Rəhimov elə şeylər indi bugün məlum olur, yazıb ki, və bütün əsərlərində var, bugün o vaxtdan daha aktualdır.
Məsələn, Mehman povestini. Çox gözəl povestidir. Əvvəl sənət əsəri kimi çox gözəl əsər. O vaxtı da yüksək qiymətləndirilib. İkinci bir tərəfdən, xalqın, millətin bugün ən çox mənəvi parçalara ehtiyacı var. Var iqtisadi şey düzəldəcəyi çətinlikləri. Var müəyyən o dəki siyasətlə bağlı məsələlər düzəlib yerinə qoyulacaq. Müəyyən ziddiyyətlər var, hamısı vaxt gələcək öz qaydasına düşür. Mənəviyyat söhbətlə. Amma mənəvi qüsur, mənəvi şikətlik, mənəviyyətə dəyən zərbəni necə həll edəcək? Bu cəhətdən Süleyman Rəhimovun həmən əsərində mənəvi paklıq əhbəridir. Bu təşkil milli məsələ deyil, saflıq məsələ. Onu nə qədər gözəl qoyur. Xalit müəllim, mən istəyirəm Süleyman Rəhimov mehman obrazı haqqında öz sözlərinizi çatdırım burada. Buyurun, buyurun. O yazır ki, mən həyatda mehman kimi prokuror görməmişəm. Mən arzu edərdim ki, prokuror belə olsun. Bir prokuror ki, öz adına gəlincə qanun qılıncıda dayandıra, güzəştə gedə, ürpastır edə, daha ondan ədalət gözləmə, qanun gözləmə, düzlük gözləmə. İş başında olan adamlarımızın hamısı mehman kimi sədaqətli olsalar, onda nə var idi ki? Mehman mənim arzumdur, mehman mənim məramnaməmdir. Əgər məndən sorsalar ki, sən mehman surəti üçün kimi seçmisən, mən deyərdim ki, öz arzumu, yazıcı Süleyman Rəhimovun görmək istədiklərini. Mən bugün bu sualı verməkdə məqsədim var. Yəni, o belə ideal qəhrəmanlar, yadda qalan qəhrəmanlar yaradıb və onları həyatda görmək arzusunda olur. Amma həyatda necə münasibət bəsdir, bax belə, haqsızlıqlar, qanunsuzluqlar? Sadəcə ideal qəhrəman yaratmayıb, sadəcə idealın təşnəkçisi kimi, idealın mübarizi kimi özünü göstərib. Orada formal məsələdir o obraz. Mehman formal söhbətdir. Ümumiyyətlə, mehmanla bağlı ideyə əsas idi. Vacib idi. Bayaq dediyim ki, mənəvi paklıq. Bugün ən çox biz nədən əzab çəkirik? Qanunların pozulmasından. Qanunların, məsələn, qanun nə deməkdir? Qanun ədalət deməkdir, haqq deməkdir. Qanun insanlıq deməkdir, insaf deməkdir, mürvət deməkdir, xeyrxahlıq, nəciblik deməkdir, alicənablıq deməkdir, bəşəri keyfiyyət deməkdir. Qanun böyük məsələdir. Qanun cəmiyyətdə elə belə qoyulmuyub, ali qanunlar. Bizim böyük sənətkarlarımız həmişə ondan ötəri. O idealla mübarizə aparıblar. Bugün görürsünüz nə qədər aktualdır, nə gözəldir, çox da gözəl sözlər dediniz. Bugün doğrudan da xoşbaxtdır ki, bizim gəncliyimiz mehmanlara qayıtmaq arzusu ilə yaşayır. Xalit müəllim, qaloşlu adam obrazı mehman əsərində, mən deyirdim ki, onun mənfi obrazları, yaratdığı mənfi obrazlar silsiləsində xüsusi yer tutur. Qaloşlu adam bizim ədəbiyyatımızda Məşədi Bat var, Hacı Qara var, Şeyx Nəsrullah var, bunlar tip obrazlar. Bu saat bir adama desən ki, sən Hacı Qarasan, acığı tutur. Niyə? O mənfi amil artıq tipikləşib, xalq təfəkküründə pis bir anlayışa çevirir. İndi qaloşlu adam da elədir, eyni ilə fikir verirsiniz. O dərəcədə tipikləşib ki, bu saat biz saxta, gizli bir adam görəndə deyirik ki, bu qaloş, qaloşlu adam. Süleyman Rəhmovun xoşbaxtlığı, sənətkarın böyük xoşbaxtlığıdır ki, onun yaratdığı tip əsərində qalmır, xalq təfəkkürünə keçir. Qaloş? Mənəm oğul, mən. Yaxşı danışırdın, prokuror. Ancaq həmişə həyatda belə olmur. Əl əli yur, əl də üzü. Nə deyirsən, ha, qalır? Mənim qadaşım ola kömək elə, prokuror. Mən sənə sədaqət də qurmaq eləmişəm. Mən nəcib adamım, oğul. Amma əgər sən bizə kömək eləməsən, yumuşaq ürəyim daşa dönər. Biz o qədər də pay təmiz adam deyilik. Necə? Saat. Qızıl saat da dil açıb adamlara çox şeylər danışa bilər. Dayan deyirəm sənə! Dayan qalın, dayan deyirəm sənə! Yaxın gəlmə! Açaram özümü! Dayan! Tərpənmə! Əllər yuxarı! Qaldır əllərini! Tez ol! Tez ol deyirəm sənə! Ay!
Allah'ım seni iflas ederim! Yoldaşlar, dayanın! Sakin! Biz onu sizinle muhakeme edeceğiz! Sakin yoldaşlar, sakin! Mügessirler skamyasında galoşla birlikte onun eraltıları da oturacaklar. Ay Gülkünür, sana kurban olurum. Nereye icazı ver bu köpeğin oğlunun üzerine bir parça tutun. Ne diyorsun? Vallahi bu şeytan oğludur. Eşi gör harda yıkılıp yine de ölmeyip. Arif Melim, atanıza milletçi damgası neye göre vurulurdu? Bu iddihamlar neye göreydi? Dedem şahsiyet kimi Azerbaycan'da çok çok az tapılan bir kişilerden olur. Niye göre? Hele gözünü açmamıştan diye dünyaya teze baktığından o tesadüfen esteri kagıbesinin nezaratı altında olmuyor. Ben bunu tarih senetlere göre deyirim. Ben bütün dedemin 24. ilden yani 24 yaşından esteri kagıbesinin nezaratında olmasını arşiv materyallerine göre deyirim. Dedem orada, dedeme böyle bir iddiam yazılır. Milletçi, tehlikeli insan kimi esteri kagıbesinin nezaratında olur. Ne kadar olsa da, ne kadar bu tehlikeli olsa da dedem hiç vakti o milletinin ucallığı yolunda, milletinin o varlığı yolunda, milletinin o gayreti, namusu yolunda öz varlığından keşfine hazır olan bir kişi olur. Ne kadar olsa da KGB'nin nezaretinde, o yani yaratıcılığında da, halka hizmetinde... Emelinden dönmüyor. Emelinden hiç vakti dönmüyor. Bir kişi olur bu insan. Bütün bunlara bakmayarak dedem 37. ilde hak düşmanı kimi türmeye salır. Ve onun yüzüne direnen burada KGB'de işleyen az GPU, az ÇİK'a memur olur. Ve oradan da bütün malumatları verir ki Süleyman Rahimov milletçidir. Süleyman Rahimov tehlikeli bir insandır. Süleyman Rahimov çok ziyalı bir insandır. Bu ziyalının baş kesilmelidir. Mesele ziyalıktan yok, ziyalı gayretinden söhbət gedir. Buna bakmayarak dedem tutulur. Dedem 7 aya yakın ölüm kamerasını da alır. Bunun yüzüne şahit dirensə də heç bir şeyi kabul edilmiyor. Ve heç kese de bir kelime böhtan atmıyor. Bunun yüzüne direnen adama da deyib ki, sən mənə böhtan atırsan. Ona ləkələmiyib ol. Dedem de ona deyə bilərdi ki, sən özünü satırsan. Bu sözü demiyor. Dedem son günlerinde de deyib ki, əgər mənim kimin barədisindəsə bir mənfi rəyim varsa, bir imzam varsa, bütün kirliyyatımı qəbrimin üstünə, məzarım üstünə töküb, o bunun qəbrimine yazıb. Onun vəsiyyətində də var. Mən okumuşam, Azərbaycan jurnalında çıxıb. Vəsiyyətində də bunu yazıb belə. Ona görə, ondan sonra, təsəvvür edin, 37-ci ildəki kim ki bunun üzünə dirərim, öz sözünü geri götürəndən sonra, bu məsələ Ziya Buynatovun Qırmızı Terör kitabında da var. Ki, mən Süleyman Rəhimovu böhtan atmışam. Ondan sonra dədəmin üzünə dirənən olmadığına görə, ve bu insan öz üzerine hiçbir böhtan götürmediğine göre onu müvekkəti olup azadlığa bırakırlar. Hamıya demeli günahlı tutulan mı, günahsız tutulan mı, hamıya bəraət verildiği halde dedem 54. ilde demeli Yaşı İttifaqını 3. dəfə sədir seçilir. Dedem demeli 54. ilde Yaşı İttifaqının sədri olan SSRİ baş hərbi prokurorluğunun mavini General Mayor Kitayev məktub yazır Azərbaycana KGB'nin sədri Quskova ki Süleyman Rəhimovun istintab işini Moskvaya göndərir. Soruşulur. Hamıya bəraət verilir. 55-ci ildir Süleyman Rəhimovun işini niyə oraya mən sualı verəcəyim ki Moskva hara Süleyman Rəhimov Moskva hara Süleyman məgər buranın KGB'si yoxudur mu? Yəni buranın KGB'si yəni buranın KGB'si o deyiləni eləyir amma burada olan o dövrdə də götürək. Səbəb nə idi Arif müəllim? Milletçi olduğuna görə. Dedem 56-cı ildə oturup düşünür ki, ziyalarımızdan kimə bəraət vermə haqqında müraciət eləmək olay. Yəni yuxarı instansiyalar. O da vəzifədə idi, deyil o? Yaşı İttifaqının sədri olub 56-cı ildə. İlk növbədə dedemin özü söhbətlərindən deyirəm. İlk növbədə mənim fikrimə gəldi Hüseyin Cavid haqqında bir məktub yazdı. Ki buna, bu insana bəraət verilsin. Özü söylüyordu ki, deyir, oturdum, mətni özüm hazırladım. Azərbaycan Yaşlar İttifaqının rəyasət heyəti adında. Və ilk imzanı da yuxarıdan birinci olaraq özüm qol çəkdim. 56-cı ildə
Rəyasət, Yaşar İttifaqının rəyasət heyətinin üzvlərinin iclası olur. Çox geniş bir şey. O dövrdə yaşayanların adını mən çəkmək istəmirəm. Dədəm məsələni açıq deyir, deyir ki, və məktubu Kübra xanımdadır. Kim istəsə, çıxıb ona imza atsın. Hamı dağılışıb gedəndən sonra Kübra xanım ağarmış halda vərəqi ilə gəlib içəri girir. Deyir Süleyman yoldaş, heç kəs qol çəkmir. Bunu deyəndə dədəm sarsılır. Kübra xanım görür ki, dədəm halı dəyiş, ağaq bağarıb, deyib Süleyman yoldaş, özü pis edirsiniz. Deyib, yox, yox, mən özüm yaxşı hissedirəm. Heç kəs qol çəkmir. Niyə görə qol çəkmir? Heç kəs deyəndə, tanınmış ziyalıları olur. Tanınmış, Azərbaycanın tanınmış ziyalıları buna qol çəkmir. Niyə görə qol çəkmir? Yenə də deyirəm, məsələ ondadır ki, ziyalı qeyrətindən söhbət gedir. Millilikdən söhbət gedir. Vətəndaşlıq mövqeyindən. Vətəndaşlıq mövqeyindən, vətənpərvərlik mövqeyindən gedir. O adamlar ona qol, niyə görə qol çəkmir? Cavidən getmir. Cavidin üzünə girənənlər olur, qol çəkmirlər. Xalil müəllim onu yaxşı dedi. Bir də ona görə qol çəkmirlər, inanmırlar. Birdən bugün belə olmadı, sabah tamamilə dəyişildi. Onda nətər olacaq? Bəziləri qısqançlıq hissindən qol çəkmirlər, birdən Cavid deyirlər, əsərlər çap olunur. Bunlar kölgədə qalar. Millilik nəyə deyirsiniz xanım? Həmin Süleyman Rəhimovun 24 yaşından milliliyi ölən gününə qədər, dünyasını dəyişən günə qədər o milli ruh onda qalmışdır. Arif müəllim, bu da bir faktdır ki, hamı bilir ki, Süleyman müəllim öz vəzifə kürsüsünə sığınan adam olmayıb. Yəni, onu itirməkdən qorxmayıb o. Çox riskə gedib, belə deyək də. Hətta o vaxt Sovet İmperiyasının o qılıncının deyib dalqabağını kəsdiyi bir vaxtda da o cəsarətli, qətiyyətli addımlarını atıb. Yəni, nə edib? Mirzə Cəlilin həyat yoldaşı Həmidə xanım, bilirsiniz ki, bir milyonçunun qızı olub, o öz həyatını dəyişəndə məhz Süleyman Rəhimovun təkidi ilə onu Fəxri Xiyabanda gizlicə dəfn ediblər. Tamam, elə düzdür. Gizlicə nə mənada? Uzun illər onun qəbrinin üstündə heç bir lövhə olmayıb, heç bir nişan olmayıb ki, yəni burada Həmidə xanım dəfn olunub. Çünki əgər o zaman Sovet İmperiyasının nümayəndələri, yuxarılar bunu bilsəydilər, Süleyman müəllimin başı ağrıyacaqdı və buna siyasi don geydirəcəkdilər. Doktor müəllim, bəlkə sizin yadınızdadır. İndi bax, bu küçənin adı Səməd Vurğun küçəsidir. Əvvəlki adı nə olur bunun? Onun əvvəlki adı Qızıl Ordu, Krasnoyarsk küçəsi. Bəli, Qızıl Ordu. Yəqin siz bilirsiniz ki, bu küçənin adının dəyişdirilməsi də sizin atanızın adı ilə bağlıdır. Düzdür, onda bir sıra təşəbbüslə yazılı müraciət elədi Mərkəz Komiteyə. Rus Dram Teatrı Səməd Vurğunun adının verilməsi onun təşəbbüsüdür. Yox, məhz bu küçəni mənə Qızıl Ordu adını fikir verir. Rus İmperiyasının dövründə olub bu. Amma çətinlik də oldu. Hayır oldu amma istədiyim. Çətinlik də oldu, müqavimət də göstərən qüvvələr də oldu. Yuxarıdan, hətta həmkarlarından da. Həmkarlarından da qısqalanlar. Doktor müəllim, həyatda atanızı sevindirən nə idi, kədərləndirən nə idi? Nədən zövq alırdı həyatda o? Nədən zövq alırdı? Çox elə biraz mücərrət sual verirsin. Mücərrət doğru. Yaradıcılıqdan, o yaradıcılığından, hər bir əsəri çıxanda, hər bir əsəri çıxanda, əsərinin müvəffəqiyyət qazananda, tənqid tərəfdən, çox sevinirdi. Elə bir sanki bunun birinci əsəridir. Heçəncə əsəri olsun. O, çox məhsuldar işləyirdi. Zəhməti fetişləşdirirdi. Bəs nədən mütəəssir olurdu? Bax, onu belə kədərləndirən mi deyim, qəmləndirən nə idi həyatda? İnsanların simasızlığı, insanların dönüklüyü, haqsızlığı. Naqislik, prinsipsizlik. Oktay müəllim, onun ən çox sevdiyi yazıçı kimidir? Kimin qarşısına səcdə eləyirdi? Kimin yaradıcılığı ona daha yaxınıdır? Vallahi onun yaradıcılığı... Dədəmin stolunun üstündə büyüstür. Rus yazıçılarının, bax onun stolunun üstündə, indi görmürəm. Gülüşdən bir... Talstoyun büyüsü vardı. Nə işə ona qarşı, həm məşhur olur. Qraf Talstoy. Qraf Talstoy. Üstü vardı. Həmcə bir qrafı çıxıb əsərləri olmalıdır. Çox, çox mütahalə eləyir. Muxtar müəllim, Cəfər Cabbarlı haqqında o mənim yadımdadır, xəbərəm ondan. Odlu Ürək adlı bir böyük piyes, Reza drama, oxu dramasını yazıb o vaxtı. O necə oldu, çap olunmadı, tamaşaya qoyulmadı? Təəccüb edirdim ki, bu roman, povest, o çir yazan adam haradan bu piyes yazır, diyaloglar bulan.
Özü de öyle tutmuştu. Okudu kutoranda. Hadi İskender'e bir yapmıştı ki ona, ben de biraz sihirem diyeyim ya da demeyeyim. Dedi ki ne kadar biz eyni eserlerin, ben adlarını çekmeyeceğim, oya gelirim. Diğer olarak tamaşaçılar gitgide azalım. Çoktandı bizim sahne boşalım. O zaman ben de nefes istiyordu. Şimdi bu tutup, sen bunu bu verirsen bana, ben bunu bu çok genişti, büyüktü, buna çok kısaltmak lazım. Tamaşa varyantını da yapmak. Bunu rejissör istedim. Ben dedi onu istedim, təkid edeyim. Ben de istedim ki, özlüyümde bir evlat gibi bunun eseri dramda da işte geçsin. Dram tiyatrında. Dram tiyatrında da geçsin. Gedende neyse istedim, dedi ki, koy hala, koy mende kalsın. Ben fikirleşim. Fikirleşim, sonra veririm sana. Sonra bir neçə dəfə də zəngi gəldi, istədi. Gördü ki, bunun səsi çıxmır. Mən də təəccüb elədim ki, bu əsər istəyir ki, xeyrxalq niyyətlə öz də zəmanət də verir, tutub, o qoymaq istəyir tamaşaya. Niyə bunu vermək istəmir? Mən qayıtdım, dedim, niyə vermək istəmirsən? Çox yaxşıdır, bax, mən də eşitdim epizodik bu vəziyyətləri. Qayıtdı, dedi ki, oğlum, onu mən yazmışam, cilətlətmişəm də, qoymuşam burada. Mənim arxivində durur. İndi mən bilmirəm arxivində durur, durur, onu deyə bilmərəm. Söhbət ondadır ki, deyir ki, onu orada əgər səhniyə qoysalar, çox adamlar özlərini orada görəcək. Prototip yaradım. Gəlir tamaşada özlərini görəcək. Şəfiqə xanım, Süleyman Rəhəmovun Gəlin Qayası adlı, eyni adlı hikayəsi əsasında siz bir opera bəstələmişsiniz. Bu operanı işləmək kimin ideyasıydı? Süleyman Rəhimovun da əsərləri ömrüm boyu, cavan vaxtlarında mənə həmişə varid edib. Dahi şəxsiyyət sənətkar idi, unudulmaz. Mən onu çox sənətkar kimi sevərdim. Onun əsərini mənə sifariş verildi, mən çox sevindim. Gəldim, elə ürəklə işlədim onun tamaşasını. Siz bilirsiniz ki, o yenə də ayrılıq, yenə də hicran. Mahnısı var, bəli. Mahnısı var, ha. Bax, onun o tamaşadandır, radyo tamaşadan. Bu radyo tamaşanı eşidən Süleyman Rəhimov mənə bir gün zəng elədi, dedi ki, ay qız Şəfiqə xanım, mən sənə təşəkkür edirəm. Nə gözəl aşıqlar üçün sən orada musiqlər yazmışam. Xüsusən dedi, Gülbaharın nəğməsi məni çox köyrətdi. Mənim sənin haqqında fikrim var. Mən sənə 3-4 gündən sonra zəng eləyəcəm. 3-4 gündən sonra mənə zəng elədi. Dedi, hazırlaş, maşınla gəlirəm sənin dalınca. Biz gedəcəyik Mədəniyyət Nazirliyinə. Mən təəccüb elədim ki, nəcə belə? Dedi ki, gedəcəyik, hazır ol. Mən də hazırlaşdım Süleyman müəllimlə. Biz getdik Mədəniyyət Nazirliyinə. O vaxt nazir mənim qələm yoldaşım, xalq artisti, bəstəkar Rauf Hacıyev idi. Rauf Hacıyevin kabinetinə girdi, mən hələ heç nə bilmirdim. O, Rauf müəllim əyağa durdu, Süleyman kimi dahi əlbəttə gəlib onun yanına. Dedi ki, bilirsən nə var, mən istəyirəm ki, Azərbaycanlı qızlarımdan da opera yazan olsun. Şəfiqə mənim radio ədəbi verilişimə elə musiqilər bəstəliyib ki, bir az da oyan-buyan düzəldər eləyər, olacaqdır gözəl bir opera. Mən dedim, Süleyman müəllimə, nə danışırsınız, mən yazan müəllim. Qız, inan, sən yazmalısan qutardı. Rav, müqavilə bağladı. Rav dedi ki, çox yaxşı, dedi, yox, çox yaxşı ilə iş keçmir. Bu qızla müqavilə bağladı. Həyata şunda kəsin, hə? Hə, gətirdilər mənlə müqavilə bağladılar Gəlin Qayası operası. Çıxanda mənə ağlamaqdı, köyrəlmişdim, dedim. Süleyman müəllim, axı mən ömrümdə belə opera musiqinin ən mürəkkəb sintetik janrıdır. Mən də mahnı bəstəkarıyam. Düzdür, simfonik əsərlərim var idi. Belə dedi ki, yox, adam özünə inanmalıdır. Bax, mən sənə inanıram və sənə
Gör nə almışam Koroğlu'nun klarını. Bak burada nə yazılır Sabir müəllim oxuyur. Ha, bunu sizə hədiyə edib, elə? Bəli. Süleyman Reyhan, bunu sizə hədiyəsidir. Bəli. Böyük dahi bəstəkarımız Üzeyir bəyin istedadlı davamçılarından olan Gəlin Qayası opera əfsanənin istedadlı bəstəkarı Şəfiqə xanıma yeni il hədiyyəsi olaraq təqdim olunur. 1 yanvar 1971-ci il Süleyman Rəhim. Hələ mən heç yazmamışam ha, bir nota işbirim, bilmirəm nə var nə yox, artıq yazır ki, Gəlin Qayasını belə boynuma qoydu. İnanırmışlar, sizə inanırmış ki, İnanırsınız, deyirəm ki, nə bizə bəstəkarlara, yaradıcılara heç nə lazım deyil, ancaq mənəvi dayaq lazımdır. Süleyman müəllim mənim dayağım oldu. Mən onda Üzeyir Hacıbəyevdə 7 il çoxulmuşam. Onun nəfəsini duyurdum. 3 gündən bir mənə zəng edildi. Opera nə yerdədir? Mən o vaxt mən İncəsənət İlisində dəstəyirdim. Gəlirdim evə, dəstən 6 saat dəstəyəndən sonra. Gəlirdim evə, istirahat edirdim, başlayırdım Gəlin Qayasını. Hər gün mənlə maraqlanırdı, hansı səhnəni yazmışam, neçənci səhnə, hardaya. Belə ki, mən dedim ki, yox. O cümlə, o gözəl dahi yazıcı mənə belə inanıb, şəfiq də möhkəm ola, yazmalısan qutardı. Biz bir daha tamaşaçıları nəzərinə çatdırmaq istəyirik ki, 74-cü ildə bu əsərin ilk tamaşası olub. Lakin təxminən bir aydan sonra bu əsəri yeni quruluşda opera və balet teatrı yeni quruluşda öz tamaşaçılarına təqdim edəcək. Buyurub, Gəlin Qayası operasına baxa bilərsiniz. Siz evin böyük gəliniyiniz. Çox hadisələr sizin gözünüzün önündə baş verir. Kibin üstünü qutarım. Mənim yadıma gəlir oxuduğu vaxt. Bizim yerlidir. Nə xatırlayırsınız, Rəngiz xanım? Heç yadıma çıxmaz, kiçik bir epizod. Uşağı havaya aparırdıq, Elxanı. Bir yerdə çıxdıq, bu küçənin Qızıl Ordu keçmiş, Qızıl Ordu küçəsinin keçəndə o tərəfə. Bu Elxanın əlindən tutmuşdu. Elxan birdən sıçrayıb bunun əlindən qarşı maşını gözləyirdi ki, maşınlar keçsin. Elə sıçradı, keçdi o tərəfə ki,
Onlar da onun bir 5 yaşı vardı bak böyle. Süleyman Emre'nin eli oldu ağırdı. Sonra o tarafa geçendi. Bu eser buradan uşağın elini öptü. Elinin arkasıyla buna bir şille vurdu küreğine. İnanırsınız sonra gitti hava aldı. Kaydıp gelenden sonra neçe defalarla bu elinin dalıyla gözünü vurdu ki göre uşağı bu ne derecede incidip ağırdı. O derecede bu adam humanist, insanperver adamıydı. Hiç kesin incitmezdi. İncitmezdi. Onun ben sesinin tonunu yüksekten bu boyda büyük bir aileydi. O kadar da gelgelimiz olardı ki hemen bu zalda biz dünyada şam yemeği yerdik. Bazen öyle olurdu ki özümüze yer olmurduk konaklardan gelen gidenler, rayon adamlarından. O derecede kapısı açık, hamiye el uzadan. Demeli Zeynelat'ın tarihinin kızı Sarı Hanım çok tez bize teşrif buyurdu. Bir gün de yine geldi, o da gelen de... Vaziyeti dözülmez idi onun o zaman. Çok dözülmez idi. Takılanmış, yersin. Şimdi bu da ona yardım edildi haradasa. Büyük bir takviyeli var idi Sarı Hanım. Atasının ne kadar dönmeli kağız kubusu vardı. Lazımdı. Bu yılmıştı oradan buradan. Yılandan sonra Süleyman Emre'ye müracaat edip ben istedim ama bu atama beraya kazanmışım. Şimdi görün bunun uzak görenliğini ki bu peygamber adamı. Kalktı ki Sarı Hanım siz darıkmıyor musunuz? Vakt gelecek sizin atanız beraat alacak. Bak bu sözü bu gördüğün ne vakti? Peygamber uzak görenliğine deyip değil mi? Ha uzak görenliğine. Yani ya bu sistemi uzun müddet olmaması. Güçlü hisseler, kabiliyet, yeter diyeyim. Ben ikinci ele bir adam tesevvür edebilirim. Sarı Han da öz nöbetinde ona çok yüksek kıymet verip, onun hayırlıklığına. Nece deyip bunu Arif Melim? Onun demeli, Zeynel Abdin Tağir'in bütün işlerini de bir papkada dedeme bağışlamıştı. Ve üstünde yazmıştı, Rusça yazıp. Rıcaryo Naşir Vremini Süleyman Ragimov. Adı Sarı Hanım Sarayev. Zamanemizin cömert insanı Süleyman Ragimov. Sarı Hanım Sarayev. Bir günleri yine her gün ile gelirdik Hamlıkcan aile. Her evimiz ayrı ev eşiydi. Giden de tek idi. Gördü beni körel. Doldu böyle ağladı. Dedim Süleyman Hanım niye böyle ağlıyorsun? Ne olup ki? Dedi yok baba. Şam öldü ben sındım. Gelemiyordum ben yıkıldım. Arif Melim, yer gelmişken deyim ki siz ihtisasça neftçi geologsuz, rahmetli kardeşiniz Şamu ise seismolog idi. Ama ara sıra şiirler de yazırdı. Ölümünden sonra bir kitabı da çıkmıştı, Ayrılık. Zaman keşir günlerimden ne iz kalır, ne eser, nedir benim gençliğimin, hayatımın mənası? Meğer böyle yaşamıştır öz ömrün nesiller. Bence bundan hoştur bəxtin bir ebedi rüyası, bunun misralarıdır. Şamun... Bir zamanda da hanım deyirdi ki, o neyse öz... ölümünü hissedildi. Yani bir şey de var, yazmış ki ayrılık ne vaxtdandır oxuyur nəğməsini. Gəl sevgilim ayrılak, bir zamandır artık. Çoxdandır eşitsem de onun qorxun səsini düzü bilməzdim belə yaxından ayrılık. Arif Məlim, sizin de Şamanın da qələmə bağlanmağınıza, Süleyman Məlim necə baxırdı sizin bu həvəsinizə? Mesela bir ailede bir yazışı kifayet elədi mi? Kifayet değildi mi? Bilirsin mi, dedem çok pis bakırdı bizim yazışılığa gelmemize. Bilirdi ki yazışı olmak necə bir ağır yükü öz üzerine götürmek demektir. Büyük kardeşim Oktay, güzel şiirleri var. Demeli, irsidir, irsi keçir. Şamanın yazığın, demeli, büyük şiirleri var. Mən, sonra küçük kardeşimiz Agil, onun da çoxlu hikayeleri, yumoristik, satirik hikayeler çap olunur. Xırdaca bacım Rəfiqə, onun büyük bacım Şəfiqə. Yani bura atamdan irsi keçmişdi yara. Bu nəsrə, ümumiyyətlə, bədi ədəbiyyata bir maraq. Ama qətiyyətlə hamını qarşılar. Dədəm heç vaxt istəməzdi ki, yani başı bəla çəkdiyinə görə övlatları da, övlatlarından başı belə bəla çəksin. Süleyman Rəhimov məqalələrindən birində yazır ki, yazıcı yazmaya bilməz, çünki onun istirahəti yaradıcılıqdır. Yazıcı üçün ən böyük nəşə əsər yazmaq və bu əsərlərin əl-əl gəzdiyini görməkdir.
Həqiqətən də o insan xoşbəxtdi ki, öz sevimli işi ilə məşğuldur, işindən zövq ala bilir. Və bu işin bütün çətinlikləri də ona istirahət kimi görünür. Görkəmli sənətkarımız Süleyman Rəhimovun bu səmimi etirafı bir daha deməyə əsas verir ki, sənətkar öz sənətində xoşbəxtdir. Əsərlər yaşayır ki, onlar insan qəlbinin tərcümanıdır və bu əsərlərdəki obrazlar, əbədiləşən varlıqlar kimi bizim ən yaxın dostumuza və ya nifrətlə qarşıladığımız düşmənimizə çevrilirlər. Belə dostla oxucu həmişə öyünür, ona arxalanır, onunla məsləhətləşir, belə düşməndən isə gen gəzməyə, ondan qorunmağa çalışır. Məhz belə məziyyətlərə malik olan obrazları isə yalnız nəhəng yaradıcılıq imkanları olan sənətkar yazıcı yarada bilər. Ədəbiyyatımızın ahsaqqalı, qüdrətli söz ustası Süleyman Rəhimov kimi. Onun mənalı əsərləri zamanından, məkanından asılı olmayaraq, oxucuların qəlbinə yol tapır və oxucusunu da özünlə birlikdə ucaldır. Bu, sənətin, sənətkarın xoşbəxtliyidir.